Apartizər Bəxşəliyev sosial şəbəkə paylaşımı ilə diqqət çəkib. Hər kəsə salam. Xəbəri keçməzdən öncə kanalıma abunə olmağı, videonu bəyənməyi və fikirlərinizi yorumlarda bildirməyi unutmayın. Təşəkkürlər. Instagram hesabında qardaşı oğlunun ad günündən görüntülər yayımlayan Zaur, anası Diləvər xanımın ona ad gününü keçirməsinə qadağa nətdiyini bildirib. Özümü başa düşərənlən ailəmizin daha bir qaydasını kəşf etdim. Ad günlərimizi yalnız ailə üsulları ilə birlikdə qeyd edirik. Bu anamın qaydasıdır. Düzdür, mən ad günümü 11 yaşımdan qeyd etmirəm. Onu da 1992-ci ildən anam qadağan etdi. Bəlkə də elə buna görə ad günlərimizdə yalnız operatorluq edirəm. Həminin sevincini kənərdən hiss edib onu yaddaşa köçürməyi daha üstün tuturam. Bu gün də qardaşımın balası Şəhriyarımızın 15 yaşına toplaşdıq deyə o qeyd edib